Ankara və Van loğosunda fevralın 9-unda gözlənən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, Bakı və Van yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Ora biri güclənən cənub qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-7 dərəcə isti, gündüz 12-16 dərəcə isti. Bakıda gecə 4-6 dərəcə isti, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civəsindən Bu gün mm azaltmillimetrçi və suna enəcək. Nisbi tutubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Gecə və səhər şortanında duman olacaq. Cənub qərb küləyi ayırar yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 13-18 dərəcə isti. Dağlarda 3-8 dərəcə aşağıda, gündüz 3-8 dərəcə isti olacaq.